Salam əziz dostlar, kanalımı izleyenler. Bugün ev şəraitində protein hazırlanmaq, yəni hansı ərzaqlar gedir, onları mən sizə izah edəcəm. Yəni kəsmik şəkildə gördüyünüz kimi bir kəsmik, yəni hamısını yəni istifadə edə bilərsiniz və yaxud istəsəniz iki dənə kəsmik istifadə edə bilərsiniz. Yəni hər öz normal çəkisinə görə, yəni çəkiniz azdırsa bir kəsmiklə də başlaya bilərsiniz. Əgər çoxdursa, yəni belə deyək 80-85 kilosuzsa 2 kəsmiyi də qata bilərsiniz. Çünki çəkiyə görədir, yəni protein hazırlanması. Özünüz yəni onu qərar verin. Yəni mən məhsulun özünü hazırlayıb sizə göstərirəm nə qatılmalıdır. Kəsmik, banan. Yəni kəsmiyin atandan sonra əzin. Çalışın əzin atın. Dalıca bananı doğrayın, bıçağla doğranmış şəkildə atın, blenderlə yanı olacaq planamsı. Yəni blender olmasa çətin olacaq, yəni kokteyl hazırlamaq. Yəni banandakı, yəni gec həzm olan karbohidratdır. Yəni xeyirlisini bilirsiniz nə qədərdir insan orqanizmi üçün. Yəni faydaları çoxdur. Yəni bunları bir yerdə, yəni qatın, kəsmikdir, banandır. İndi şəkil növbəti şəkil gələcək. Yoğurtdur. Yəni düzdür. Firmanın adı var burada, Milla firması. Amma ki siz özünüz, yəni hansı yoğurt əgər istəyirsinizsə qata bilərsiniz. Yoğurt, yəni yax buğladığım kimi bir qab və yaxud iki qab da istəsəniz edə bilərsiniz. Yəni sizin öz çəkinizə uyğun bir şəkildə. Yəni çəkiniz 80-85 kilodursa az yəni miqdarda qəbul edəsəniz effekt görməyəsiniz. Yəni çəkiyə uyğun tənzimlənməlidir yəni kokteyl. Yəni yəqin ki anladınız mən nə demək istəyirəm. Yəni mənim çəkim məsəl üçün 90 kilodursa mən bir kəsmik, bir banan, bir yoğurt və yaxud bir stəkan süd qatsam, kokteyl düzəltsəm onunla bir effekt olmayacaq. Növbəti yəni qatqımız olacaq süd. Süd yəni ki kalçidir. Yəni süd necə deyək, yenə nəzərinizi çatdırım ki normal yəni 200 qram süd qata bilərsiniz kokteylə və yaxud 300 qram normal şəkildə. Yəni çalışın tal süd olmasın, karokka südü. Damaşlı süd olsa daha yaxşıdır, pişmiş forması, yəni pişirəndən sonra südü soyuq formada, yəni soyulandan sonra qata bilərsiniz kokteylə. Yəni həmin günü pişirməyin, pişirin, yəni qabaqcadan hazırlayın hamısını. Daha sonra gəlir bizdə bal. Yəni deyirəm, yəni hər şey təbii olduğuna görə çalışan elə bal da təbii sunla, yəni hazırlanmış kimlər ki satır onlardan alın. Çünki tam şəkildə gəlsinizsə təbii bir protein elə beləncə bir şəkildə özünüz üçün çalışın hazırlayın. Yəni beləncənə effekt görəcəksiniz. Yəni ola bilməsin ki effekt görməyəsiniz. Yəni enerjidir, əzələdir, hamısı artacaq. Növbəti qatqımız olacaq qoz. Yəni ki nə deyim, hansısa bir 10 dənə normal şəkildə qoz qırın, necə normal yəni içində qoz olsun qırın və onu da atın blenderin içinə. Blenderin içinə atırsınız, yəni mən sadaladığım şəkillər, yəni gördüyünüz kimi kəsmikdir, dalıyıca gəlirdi, banandır, yoğurtdur, süddür və qozdur. Növbəti yəni yumurtanın ağıdır. 2 dənə və yaxud 3 dənə yumurtanın təkcə ağını, sarısını toldurursunuz və yaxud istəsəniz saxlaya bilərsiniz. Qaynadın yumurtanı, ağını ayırın sarısından və blender atın. Blenderdəki yəni bu şəkildədir. Blenderi qatırsınız, bunların hamısını qarışdırırsınız. Tam həll olunandan sonra qoyursunuz xaladenikə. Ardasa bir 20 dəqiqə qalır xaladenikdə özünü tutsun və bir daha götürəndən sonra qarışıqla qarışdırırsınız və kokteyli qəbul edirsiniz.
məşdən və yaxud qabaq və yaxud sonra. Yəni qabaq eləsəniz, 2 saat sonra məşqə gedin və müəyyən qədər qalan kokteyli də qatırsınız. Yəni saxlayırsınız, gələndən sonra içirsiniz. Yəni məşqdən 2 saat qabaq, məşqdən dərhal sonra içirsiniz. Videonu görə bəyənirsə like edin, kanala abunə olun və növbəti videolarımızda görüşərik. Sağ olun.